Qubadakı İdar Əliyev Mərkəzində Azərbaycan Respublikası Təhsil Nazirinin ümumi təhsil sahəsində 2018-2019-cu dərs ilinin prioritet fəaliyyət istiqamətləri və fəaliyyət planının təsdiqi barədə müvafiq əmrlərin icrası ilə bağlı Quba, Qusar, Xaçmaz və Şabran rayon təhsil şöbələrinin müdirlərinin hesabatı keçirilib. Tədbirdə Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva, Ümumi və Məktəbəqədər Təhsil Şöbəsinin müdiri Aydın Əhmədov və Respublikamızın Şimal regionu üzrə təhsil işçiləri iştirak edib. Tədbirdə Quba, Qusar, Xaçmaz və Şabran rayonları üzrə təhsil şöbələri müdirlərinin hesabat məruzələri dinlənilib. Vacib olan istiqamətlərdən biri bu gün şagirdlərdə müvafiq səriştə formalaşdıran məzmunun hazırlanmasıdır və strategiyada həyata keçirilən strategiya nəticəsində həyata keçirilən tədbirlər əsasında bu gün artıq yeni məzmun hazırlanır və bunun əsasında həyata keçirilən islahatlar, çoxsaylı proqramlar, layihələr təsdiq olunmuşdur. Məruzələrdə hesabat dövründə ümumtəhsil müəssisələrində tədrisin keyfiyyətinin yüksəldilməsi, məktəblərin əsaslı təmiri və ya yeni tədris ocaqlarının inşası, maddi-texniki təminat və s. məsələlər barədə ətraflı məlumat verildi. Kənd məktəblərində təhsilin mövcud vəziyyəti, gənc kadrların təyinat yerlərindəki fəaliyyəti və güzəştlərdən istifadə perspektivləri kimi aktual məsələlər də müzakirələrin əsas mövzularından olub. Bu kimi ötən dərsli təhsildə keyfiyyət elə olmamışdı və cənab nazir bu ilin avqustunda 2018-ci avqust ayında F5-dən əmələ əmrimizadı və həmin-həmin də 2018-19-cu dərsli təhsildə prioritet istiqamətlər elan olundu və əmrin icrasını təmin etmək məqsədi ilə ilk növbədə rayon təhsil şöbəsi tərəfindən biz ilk olaraq təhsil şöbə əməkdaşları ilə həmin-həmin müzakirə etdik və dərhal əmrin icrasını təmin etmək üçün rayon təhsilçilərinin şura iclasını yığdıq. Sonda hesabat məruzələri ətrafında çıxışlar olub. Təhsil işçilərini maraqlandıran məsələlərə Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva və Təhsil Nazirliyinin Ümumi və Məktəbəqədər Təhsil Şöbəsinin müdiri Aydın Əhmədov aydınlıq gətirib.